Salam Amerika icmalı proqramında xoş gəldik. Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında Dilşad Əliyarlıdır. Bu gün Amerika icmalı proqramında uh, uh, President Joe Biden Ukraynaya lend viz aktını imzalayır. Finlandiya və İsveç NATO-ya üzvlüyə dəstək verir və bu artıq repressiyaların yeni bir mərhələsidir. Biz də düşünürük ki, biz bu gün buna etiraz etməsək, sabah bu adiləşə bilər və ictimai fəal Bəxtiyar Hacıyev jurnalistlər və vətəndaş cəmiyyəti nümayəndələrinə qarşı artan təqiblərdən danışır. Izadiyessa ya vıyıxala i prixala v Azerbaycan. Ukraynadan Azərbaycana gələn bir qaçqının hekayəsi. Birləşmiş Ştatlar Konqresi Rusiyanın təcavüzünə qarşı mübarizədə Kiev hökumətinə dəstəyin və hərbi yardımın davam etdirilməsini təmin etməyə çalışdığı vaxt, Nümayəndələr Palatası Ukraynaya 40 milyard dollardan artıq yardım paketini təsdiq edib. Bu, prezident Joe Bidenın bu həftə Ukraynaya icarəyə vermə hüququnu imzalamasından sonra təsadüf edir. Bununla Ukraynaya Rusiya qarşı silahla daha səmərəli şəkildə müraciət etmək imkanı veriləcək. 1941-ci ilin kredit icarə aktı Abaş müttəfiqlərinə nasist Almaniyasını məğlub etməyə kömək etmişdi. Prezident Joe Biden bir vaxtlar Rusiya, Böyük Britaniya və digərlərini nasistləri məğlub etməkdə kömək edən II Dünya müharibəsi dövrü proqramının canlandırılmasını nəzərdə tutan qanun layihəsini imzalayıb. Yalnız bu dəfə təcavüzkar Rusiyadır. <laughs> Rusların törətdiyi vəhşiliklər ağlasıqmazdır. Döyüşün qiyməti isə ucuz deyil, lakin təcavüzə boyun əymək daha baha başa gəlir. Bu gün Ukraynaya demokratiya və müdafiə kredit icarə aktı İki partiyanın böyük dəstəyi ilə Baydənın masasına gəlir və bu abuş silahlarının Ukraynaya çatdırılmasını sürətləndirir və asanlaşdırır. Amerikanın səsi II Dünya Müharibəsi zamanı qəbul edilmiş kredit icarə aktı çərçivəsində abuş və Rusiyanın əməkdaşlığını təqdir edən Alaskanın Fairbanks şəhərindəki abidə qarşısında qanun layihəsinin həm müəllifi Respublikaçi senator Den Salyuvalın yörüşü abş 8000-ə yaxın Amerika təyyarəsini sovet pilotlarına göndərib. Onlar Fairbanks-dakı hərbi aerodromdan Avropanın döyüş cəfələrinə aparılıb. Beləliklə, kredit icarəyə götürmə baxımından bu təxminən 180-dir, lakin açıq-aydın Rusiya indi hədəfdir benefisiyar deyil. Rusların Ukraynalıları Rusiyaya məcbur etməsi ilə bağlı əlamətləri təsdiq etdiyi bir vaxta təsadüf edir. Bizdə Ukraynalıların öz iradələrinə zidd olaraq Rusiyaya aparıldığına dair əlamətlər var. Yenəcə vicdansızlıq, məsuliyyətli gücün davranışı deyil. Təbii ki, o Ukraynanın suverenliyini sadəcə qəbul edib ona hörmət etdiyini və Onların başqa millətin vətəndaşları olduğunun başqa bir göstəricisidir. Amnesty International insan hüquqları qrupu bazar ertəsi elan edib ki, Kiyevdə Rusiya qüvələrinin bu ilin əvvəlində törətdiyi iddia edilən hərbi cinayətlərə dair sübutlar var. Bütün ruslar qələbə gününü keçmiş Sovet dövlətlərinin Adolf Hitlerin amansız mübarizəsinin məğlubiyyətini xatırladığı gün kimi qeyd edir. Rusiya parad keçirib, lakin hava şəraitini əsas gətirərək hərbi keçidləri ləğv edib. Həbərlərlə danışan ся президента Вlaимир Путин, Украина невегарби, qəbul edilməz təhdid adlandırıb. Siz vətən uğrunda, onun gələcəyi üçün vurursunuz ki, 2-ci dünya müharibəsinin dərslərini heç kim unutmasın. Dünyada cəlladlara, cəza verənlərə və nassistlərə yer olmasın. Lakin Ukrayna prezidenti Volodimir Zelenski Putinin çıxışı zamanı yayımlanan videoda Ukraynanın öz qələbə gününü olduğunu iddia edərək, Ukraynalıların, Ukraynalı uşaqların gələcəyini qurmaq üçün 2-ci dünya müharibəsindəki əcdadları kimi döyüşəcəyini Так Виктор Собі сьогодні жахливий злочинець. Гітлерівського режиму наслідує нациїську філософію, копіює все, що робили вони. Він приречений. Русія на лютві 24-də işğalından sonra Birləşmiş Ştatlar indiyədək Ukraynaya təxminən 4 milyard dollarlıq silah və avadanlıq verib. Vaşinqtonun Ukraynanın Rusiya qüvələrinin hərbi müdaxiləsinə müqavimət göstərməsinə dəstəyi artırdığı vaxt, Finlandiya və İsveçin bu ayın sonunda NATO-ya üzv olmaq üçün rəsmi müraciət edəcəyi gözlənilir. Hər iki ölkə Rusiyanın Ukraynaya əsasız müdaxiləsinin Avropada təhlükəsizlik dinamikasını dəyişdiyini və Kremlin nüvə təhdidlərinin Alyansın təmin edə biləcəyi kollektiv özünü müdafiə tələb etdiyini bildirir. Daha ətraflı növbəti sujetimizdə. Finlandiya 10 illiklər ərzində və hətta soyuq müharibənin ən gərgin dövründə NATO və Rusiya arasında Avropada üstünlük uğrunda mübarizə getdikdə ehtiyatlı şəkildə neytrallıq kursu nümayiş etdirirdi. Lakin son bir neçə ay ərzində vəziyyət dəyişib və Finlandiya hazırda NATO-ya üzv olmaq ərəfəsindədir. Belə ki, Rusiya Ukrayn'da müharibəyə başladıqdan sonra hər şey dəyişib və biz indi öz milli maraqlarımıza uyğun olaraq öz qərarlarımızı verməliyik. Finlandiya və Finlandiyanın təhlükəsizliyini təmin etməyin ən yaxşı yolu nədir? Biz qərbin bir hissəsiyik. İndi siz görürsünüz ki, NATO-ya üzvlük bizim qərbə inteqrasiyamızın bir növ yerinləşməsidir. Rusiyanın Ukraynaya hərbi müdaxiləsindən sonra ölkədə ictimai rəy dəyişib. Keçən ilin sonunda Finlandiya əhalisinin 1/4 hissəsi NATO-ya üzvlüyə dəstək verirdi. Son sorğu isə göstərir ki, hazırda 76% Alyansa qoşulmağın tərəfdarıdır. Biz əvəl ki, belə gözlənməs qonşuluq yaşaya bilmərik. Bəyyənilə NATO tərkəsilə baxımından həll olaraq etdiyimiz yeganə seçimdir. Ola vanhalla tavalla If you look at the geographic borders, we are the only European country that has not been exposed to military intervention from our Russian neighbor, and is not a member of NATO. And I think this explains why we should join. I don't believe in Russia that much. Finland and Sweden, which maintain the status of not joining blocs until now, consider the joint appeal to NATO. Alyans Finlandiya və İsveçin ola bilsin, yaxın bir neçə ay ərzində üsfü kimi hərarətlə qarşılanacaqlarını açıq şəkildə bildirib. Onların hər ikisi Avropa İttifaqının üzvüdür. Bu ölkələrin qüvvələri mütəmadi olaraq NATO hərbi təlimlərində iştirak edir və Arktikada döyüş qabiliyyətinə malikdir. Onlar Rusiyanın böyük hərbi mövcudluğunu saxladığı Baltikyanı bölgədə və Şimali Avropada Alyansın qabiliyyətlərini xeyli artıracaq bu keçəli alians daxilində skandinav ölkələrinin əhəmiyyətli bir qrupu olardı bu məntiqlidir ikincisi hərbi imkanlar və know-how buna görə düşünürəm ki bizim illər boyu qurduğumuz müasir müdafiə qabiliyyətinə malik qüvvəmiz var rusiya finlandiya və isveçin natoya qoşulacağı təqdirdə rusiyanın kelinqrad anklavında nüvə silah yerləşdirilməsi də daxil olmaqla Hərbi texniki cavab adlandırdığı reaksiya ilə hədələyib. Lakin bu cür növə hədələri əks nəticə verə bilər. It is speaking out this threat in a way that we did not really even see during the Cold War. Bu təhqiqədən soyuq müharibə zamanı belə görmədiyimiz bir şəkildə danışılır ki, bu da müəyyən narahatlıq doğurur və Finlandiya siyasi elitasının Finlandiya müdafiəsinin güclü ola bildiyini, lakin etibarlı növbə müdafiə qabiliyyətini yarada bilməsini söyləməsinin səbəblərindən biridir. Bunun yeganə yolu NATO-ya üzv olmaqdır. Rusiya prezidenti Vladimir Putin Ukrayna-ya hərbi müdaxilədən əvvəl NATO-dan Şərq Avropada qüvvələrini geri çəkməyi tələb edib. Bunun əvəzinə Alyans belə görünür, yeni üzvləri qəbul etməyə hazırlaşır. Deçə ərzində bu iki ölkənin təhlükəsizlik və müdafiə siyasətinin köklü dəyişiklik olması şübhəsiz ki, Putinə növbəti satir cəhdi kimi qiymətləndirilməlidir. Finlandiya və İsveç üçün NATO üzvlük bu ölkələrin strateji mövqelərində əsaslı dəyişiklik demək olardı. 1917-ci ildə Rusiyadan müstəqilliyini elan edəndən bəri Finlandiya neytral bloklara qoşulmayan bir ölkə olub. Lakin Rusiyanın Ukraynaya müdaxiləsi şərq qonşusundan gələn təhlükə qarşısında ölkəni təhlükəsizlik sahəsində ehtiyacları üzərində yenidən düşünməyə vadar edib. Yerli hüquq müdafiəçiləri jurnalist Aytəm Məmmədovanın naməlum şəxs tərəfindən hücuma məruz qalmasını qətiyyətlə pisləyib və hadisənin tezliklə araşdırılmasına çağırıb. Bakı müxbirimiz tapdı ki, paradoksu hüquq müdafiəçisi, Bakı İnsan Hüquqları Klubu İctimai Birliyinin sədri Rəsul Cəfərov və Müdafiə Xətti Hüquq Müdafiə Təşkilatının icraçı direktoru Rüfət Səfərovla danışıb. Jurnalist Aytəm Məmmədova qarşı təhdidə münasibətiniz necədir? Bunun araşdırılıb hüquq qiymət veriləcəyinə inanırsınız? Münasibətimiz bir mənalıdır, yəni yolu verilməz bir ə, hərəkətdir, qanunvericiliyi qadağan edən bir hərəkətdir, cinayətdir və bu fakt ə, mütləq şəkildə araşdırılmalıdır. Təqsərkar və ya təqsirkarlar müəyyən edilməlidir və ə, fokus ancaq ə, fiziki hücumda yox, həm də bilirsiniz ki, onun jurnalist fəaliyyətinə görə hədələnmə deməli epizodu da var. Bu tamamilə yeni tərkibdir. Hüquq dilində desək, ona görə bu məsələnin də üzərinə gedilməlidir. Yəni bizim indiki mərhələdə gözləntimiz odur ki, bəli, bu iş araşdırılacaq və nəticə olacaq. Ən azından bu belə olmalıdır. Ona görə biz bu gün müvafiq bəyanatdan çıxıb hüquq mənzor orqanlarını çağırmışyıq. Son bir neçə ilin təcrübəsi göstərir ki, Ermiş Şinovdan sonra jurnalistlərə qarşı olan təhdidlərin əksəriyyəti araşdırılıb hüquqi kömək verilmişdi. O cümlədən Rafiq Tağıya qarşı, Bahəddin Həzriyə qarşı, Fikrət Şeyliyə qarşı, ə, Azadlıq qəzetinin foto-müxbiri Nəqəşə və digərlərinə qarşı. Yəni bunların səbəbi nədir? Yəni ümumilikdə ə, səbəbi ə səbəbə getməmişdən əvvəl o deyilməlidir ki, yəni o faktlar da araşdırılmalı idi. Necə ki bu gün biz deyirik ki, Aytəm Əhmədovaya qarşı olan iş araşdırılmalıdır, daha doğrusu hücum araşdırılmalıdır. Həmin dövrdə o jurnalistlərə münasibətdə də bu mövqedə olmuşuq. Araşdırılmırsa, bu nəticə etibarı ilə həm də dövlətin bir imicinə zərbə gətirmiş olar. Çünki bilirsiniz ki, Həmin işlərin böyük əksəriyyəti nəticədə Avropa Məhkəməsinə gedib çıxır və Avropa Məhkəməsində də ya 10-cu maddə və ya da digər ə, müvafiq maddələrin pozulması təsdiqlənir. Nəticədə ə, deməli ə, bu araşdırılmamaq səbəbindən ə, heç də ürəyə açan nəticələr əldə olunmur. Onun səbəbi nədir? Müxtəlif səbəbləri ola bilər. Hüquq mühafizə orqanlarının fəylətsizliyi ola bilər. Ümmlükdə məhkəmə sistemindəki çatışmazlıqlar ola bilər. Bəzi hallarda siyasi iradənin çatışmazlığı və ya siyasi iradənin ümumiyyətlə mövcud olmaması ola bilər. Amma bu bunlar belə deyirəm səbəb olmamalıdır. Yəni ortada cinayət faktı varsa, o fakt araşdırılıb hüquqi qiymətini almalıdır. Jurnalist Aytən Məmmədovun fiziki zorakılığa məruz qalması, təhdid edilməsi ilə münasibətiniz necədir? Mən şübhə etmirəm ki, Aytən xanıma dünən edilən bıçaqla hücum onun peşə fəaliyyətindən qaynaqlanır. Biz artıq Aytən Məmmədovun da açıqlamasına diqqət etsək, o bildirir ki, heç kimisə ilə düşmənçiliyi, şəxsi ədəbəti və s. yoxdur xəbərlə də son 3 il ərzində Azərbaycan cəmiyyətinin diqqətini cəlb etmiş Tovuz rayonu Dondarqoçusu kəndində az yaşlı qızcağanın qətli ilə aparılan iltidai istintaq və məhkəmə araşdırmasında Aytan xanım demək reportajları ilə prinsipal araşdırmaları ilə fərqlənibdi. Buna dair bir neçə dəfə təhdidlər alıbdı. Hətta mənim özümlə birbaşa danışdıqlar zamanı məlumat veribdi ki, demək istifadəsində olan F telefonuna təhdid xarakterli, təhqir xarakterli məlumatlar, zənglər daxil olubdu. Biz həmin zaman məsləhətləşdik ki, bunu istimaləşdirək, polisa müraciət edək. Aytən xanım uyğun bilmədi və əslində məndən ötürü bu bir təəccüblü deyil çünki o tipli hədələrin və təhdidlərin davamı kimi Azərbaycan hüquq çərçəkliliyində hücumların, zorakılıq aktlarının zaman-zaman şahidə olmuşuq. Bilirsiniz, hazırki iş demək olar ki, siyasətləşibdir. Bir halda ki, dövlət başçısı İlham Əliyev cinayət işinin istintaqını, məhkəmə araşdırmasını, daha doğrusu ibtidai istintaqını götürüb nəzarətə və ə, məhkəmə araşdırmasında bir çox yüksək rütbəli vəzifəli şəxslərin adı hallanıbdır. Ə, i̇stər isə məhz bu məsələdə artıq bir siyasi zici var. Və ə, bizdə hüquq müdafiəçisi olaraq ciddi düşmələr var ki, hakimiyyət daxilində müəyyən qüvvələrin maraq dairəsində deyil ki, ə, sözü gedən məhkəmə araşdırması tam obyektiv və hər tərəfli aparılmasın. Ə, Azərbaycan cəmiyyətinin, azad medianın qeyd etdiyimiz kimi Aytəm Məmmədov anında biz araştırmalarda diqqət etsə bütün məhkəmə istintaqlarında, iş proseslərində iştirak edibdi. Və əslində bu halla bağlı Azərbaycan azad mediyası, vətəndaş cəmiyyəti, hüquq müdafiəçiləri səylərini birləşdirməlidir. İctimai nəzarətin dərəcəsini yuxarı qaldırmalıdır ki, hüquq mühafizə orqanları özlərində məsuliyyət hissələsin. mayın 14-də bir qrup ictimai fəal, media və vətəndaş cəmiyyətinin nümayəndələri ictimai-siyasi fiqurlara qarşı təzyiqlər və zorakılıqlar eləcə də cəzasızlığa etiraz olaraq aksiya keçirəcəklərini bildirib. İctimai fəal Bəxtiyar Hacıyev Amerikanın səsinə müsahibədə Stonellər ölkədə ictimai-siyasi fəallara qarşı təqiblər, cəzasızlıq mühiti və cəmiyyətdə reaksiya alarkda danışıb. Əslində bizim bu aksiyanı keçirmək məqsədimiz həm də buna görədir ki, Son zamanlar biz müşahidə edirik ki, artıq repressiyaların sanki yeni bir dövrü başlayıb. Əvvəllər əgər fəalları, jurnalistləri, siyasətçiləri inzibati qaydada həbs edirdilərsə və ya hətta saxta ittihamlarla cənailə çıxırdılarsa, indi artıq kriminal və mafiya qaydaları ilə cəzalandırmağa çalışırlar. Kimisə şəhər mərkəzindən oğurlayıb aparırlar, başına torba keçirirlər, insan ləyaqətini alçaldan rəftarlara məruz qoyurlar. Bir başqasının blokunun ağzında öz evinə qalxanda qoğazına bıçaq dəliyib onun azərbaycanlı övladı ilə təhdid edirlər. Hələ bunlar ictimailəşən, yəni mənim ıı, başıma gələn və eyni zamanda Aytən xanımın ıı, qarşılaşdığı cinayətlər ictimailəşəndə, amma ictimailəşməmiş cinayətlər də var ki, ayrı-ayrı araştırmacı jurnalistlər, ayrı-ayrı fəallar müxtəlif dövlət qurumlarına dəvət olunub övladları ilə, ıı, yaxınları ilə təhdid olunurlar və bu artıq repressiyaların yeni bir mərhələsidir. Biz də düşünürük ki, biz etməsək, bu gün buna etiraz etməsək, qısa vaxtda o adilləşə bilər və istənilən ə, tənqidi mövqeyi olan jurnalist, bloqer, fəal və sıravi vətəndaşlar bunun qurbanı ola bilər və biz yaxın zamanlarda hansısa siyasi qətillərin şahid ola bilərik və buna etiraz olaraq da belə bir görüş keçə biləcəyimizi düşünürük. Bəxtiyar bəy, bu problemlərin qaldırılması ilə qarşıya hansı əsas məqsədlər, məsələn, cəmiyyətdə məlumatlıq səviyyəsini artırmaq ya da cəmiyyət tərəfindən dəstək göstərilməsi kimi hansı hədəflər qoyulub? Biz sadəcə olaraq dinc yürüşlə həm Azərbaycan cəmiyyətinə, həm beynəlxalq ictimaiyyətə, həm də ki Azərbaycan hökumətinə mövqeyimizi bildirmək istəyirik ki, biz bu cinayətlərin törədilməsində Ə, hakimiyyəti günahkâr bilirik. Əgər hakimiyyət bunun arxasında dayanmırsa, qısa müddət ərzində həmin cinayətkarlar tapılsın, cəzalandırılsın. Əgər cəzalandırılmırsa, deməli hakimiyyətin özünün marağı var ki, tənqidi səsləri bolsun. Dədim ki, həm iqtisadiyyat məlumatlandırılmalıdır, həm beynəlxalq iqtisadiyyat, həm də ki, Azərbaycan hakimiyyətinə biz mesaj verdik ki, bu Ukrayna-Rusiya müharibəsindən sonra dəyişən geosiyasi vəziyyətdə Azərbaycana bu ə, təhdidlər və təzyiqlər heç bir halda başucalığı gətirməyəcək. Cəmiyyətdə bu problemlərə maraq və dəstək səviyyəsi barədə nə söyləyə bilərsiniz? Belə bir dəstəyi hiss edirsinizmi? Cəmiyyət tərəfindən sizin qaldırdığınız problemlərə hansı reaksiyalar göstərilir? Ə yaxşı sualdır. Əslində ə, bir neçə əvvəlki cinayətlərdə ə belə bir mövqe var idi ki, bir çox insanlarda, tutaq ki, Tofiq Qəbuğlu siyasətçidir, bilir ki, hakimiyyətlə mübarizə apararsa belə təzyiqə məruz qala bilər. Mənim halımda bəzi insanlar deyirlər ki, ə, Bəxtiyar Hacıyev Dağlışlar Nazirliyi ilə həssas münaqişədədir və tənqid edir ona görə hazır olmalı idi belə məsellərə. Amma Aytan Məmmədova məsələsi sonuncu damla oldu, çünki Aytan Məmmədova siyasi məsələlərdən yox, bir ə, kriminal jurnalist idi və məhkəmələrdən ə, hansısa ə, məhkəmə prosesinin ədalətli araşdırılıb araşdırılmaması ilə bağlı ə, reportajlar hazırlayırdı və ə, onun ə, belə də təhdid olunduğu məsələlərdən biri də İlkin Süleymanovun ə, şərlənərək həbs olunması və Nərbin Quliyeva adlı azərbaycanlı bir qızın ə, ölümü ilə bağlı idi və bir çox insanlar bundan sonra ə, bizə yazdı ki, biz də artıq narahatıq ki, sabah biz siyasi proseslərə qarışsaq da, qarışmasaq da, ə, biz də eyni haqsızlıqlarla üzləşə bilərik və bizim haqqımızda yazacaq jurnalist, bizim problemlərimizi işıqlandıracaq ictimai fəal və ya da ki, bizim məsələləri siyasi müstəvidə ə, ictimaiyyətə çatdıracaq siyasətçilər qalmaya bilər. Eyni zamanda ondan əvvəl də bir neçə belə ə, hallar baş vermişdi. Məsələn, Bakıda bir moped sürücüsünün, eee, vəzifəli prezident administrasiyasının, eee, vəzifəli şəxsi tərəfindən həm təhqir olunması, həm onun ayağının üzərindən keçilməsi, ə, bunlar hiddətli oğran məsələlər idi və, eee, belə də təşkilat komitəsində ən müxtəlif, eee, siyasi baxışlar olan, ən müxtəlif, eee, dini baxışlar olan şəxslərin birləşməsi əslində göstərir ki, cəmiyyət özü də boğazə yığılıb və necə deyərlər bıçaq sümüyə dirənib. Və aldığımız fərqli-fərqli qruplardan mesajlar bundan ibarətdir ki, həm siyasi partiyalar, həm müxtəlif hərəkətlər, həm də sıravi insanlar, həm də tələbələr, o cümlədən Bakıda kifayət qədər yaxşı işi olan, yaxşı gəlir olan sahibkarlar və həftədəki gəlirli sektorlarda çalışan insanlar belə bu aksiyada iştirak etməyi planlaşdırırlar. Jurnalist Aytəm Məmmədova'ya hücumla bağlı hazırda istintaq başlanılıb. Sizin bu yaxınlarda qarşılaşdığınız təzyiqlərlə bağlı istintaq davam edir. Bu istintaq prosesinin nəticəsindən və hökumət tərəfindən sizin etirazlarınıza reaksiyaların nə olacağını gözləyirsiniz? Dilşad xanım, son bir il ərzində Daxili İşlər Nazirliyinə mənim bir çox müraciətlərim olub. Onlarla bağ-araştırmalar aparıldı, biz istintaqa aparıldı və ə, nəticədə ya deyilib ki cinayət faktı təsdiqin tapmadı və və yaxud da ki deyilib ki ə, cinayət işinin başlanması haqqında ə, başlanmasının radd olunması haqqında qərar qəbul edilir. Bir çox hallarda vəsaitlərimiz radd olunub. Tofiq Yaqublu ilə bağlı, onun döyülməsi ilə bağlı polis bölməsindən çıxarılıb, sağlam şəkildə çıxarılıb. Naməlum şəxslərə təhvil verilib. Naməlum bir yerdə buraxılması və ə, onun gözlərinin altında Ə, çox ciddi xəsarətlərin olması, ölümcül döyülməsi, ə, araşdırıldı və nəticədə rəsmə olaraq bildirildi ki, Tofiq Qəbuxlu öz özünə dəyib. Və mənimlə bağlı baş vermiş adam oğurluğu cinayəti ə, bununla bağlı cinayət işi açılıb təxminən 3 həftədir <coughs> və bu günə qədər də Daxili İşlər Nazirliyinin bir qurumu, Baş Mütəşəkkil Cinayətkarlığla Mübarizə İdarəsi cinayətçi araşdırıl istintaq orada gedir. Başqa bir qurum, təhlükəsiz şəhər, avtomatlaşdırılmış idarəetmə mərkəzindən hələ cavab ala bilmir ki, cinayətin baş verdiyi yerdə fırlanan kamera nəyə görə sabitlənib başqa bir istiqamətə. Bunlar əslində göstərir ki, ıı, istintaq orqanları o qədər də maraqlı deyillər bu işlərin araşdırılmasında. Hətta Aytəm Məmmədovaya qarşı baş vermiş cinayət əslində bir neçə saat ərzində açılacaq bir cinayət idi. Mütəxəssis dəstə tərəfindən törədilməmişdi. Və onun yaşadığı blokun ətrafında kameralar var idi. Onun belə deyək, cinayətə məruz qaldığı saat insanların çox sıx hərəkət etdiyi saat deyil idi. Mobil telefonun anten məlumatları ilə, kamera məlumatları ilə o dairəni müəyyənləşdirib qısa bir müddət ərzində əslində tapa bilərdilər. Amma cinayətdən bir neçə gün keçməsinə baxmayaraq, hələ ki şübhəli şəxsi ismində belə saxlanan yoxdur. Bizim elə bir qeyri-adi bir gözləntimiz yoxdur ki, sakit oturub gözləsək, istintaq operativ və ədalətli şəkildə aparılacaq və cinayətkarlar cəzalandılacaq. Bizim gözləntimiz odur ki, biz səsimizi ucaldaraq, temperaturu qaldıraraq və ictimaiyyətin bu məsələlərə, bu problemlərə diqqətini yönəldərək bəlkə onda ölkə rəhbərliyi başa düşər ki, poçgenayətlərin araşdırılmaması onlar üçün daha böyük baş ağrısı gətirir nəinki araşdırılması. Bəlkə ondan sonra istintaq operativ və ədalətli şəkildə həyata keçirlər və nəticə olar. Bəxtiyar Hacıyev təşəkkür edirəm müsahibəyə görə. Rusiyanın Ukraynaya hərbi müdaxiləyə başlamasından sonra 5 milyondan çox insan ölkəni tərk edib. Milyonlarla insan məcburi köçkün olub. Ukrayna qaçqınları əsas etibarıyla Avropa ölkələrinə üst tutur, digər ölkələrdə sığınacaq tapır. Bakı müxbirimiz Pərvane Bayramovun Azərbaycanə gələn qaçqın adlı süjetini təqdim edirik. Adiyessa, ya vyekhala i priekhala v Azerbaycan. 30 yaşlı Alyona qızı ilə bərabər Bakıya Ukraynanın Adiyessa şəhərindən gəlib. Alyonanın sözlərinə görə şəhərdən çıxanda vəziyyət gərgin idi. Hər yerdə həyəcan siqnalı səsi gəlirdi. Alyona şəhərdən çıxanda ilk olaraq ən vacib əşyalarını, sənədlərini götürüb hətta bu şeyi belə evdə qoymalı olub. O deyir ki, Azərbaycanla çox çətinliklə çatır. Birbaşa reys axtarırdım. Çünki əlində çanta, sənədlər, qucağında balaca uşaq daşımaq ağırdır. Tranzit yollarla gəlmək çox çətindir, xüsusilə də tək olduğum halda. Mən elə bir variant axtarırdım ki, Birbaşa Reyslə Adesa'dan hansısa başqa bir şəhərə gedə bilim. Esli on Huskdan olan Alyona ikinci dəfə qaçqın həyatı yaşayır. Onun sözlərinə görə elə o vaxtdan müharibə onun həyatını dəyişir. Belə ki, o 2014-cü ildə Luhanskı tələk etmək məcburiyyətində qalır və nəticədə Adesa şəhərinə gəlir. Ya uciləs vakademiya. Ya vstrichalas smat. Bir oğlanla görüşürdüm. Onunla ailə qurmaq istəyirdi. Həyatım üçün planlarım var idi. Mən diplom işimi müdafiə edirdim. Artıq oxuyub bitirmişdim. Diplomu almaq ərəfəsində idi. Amma elə həmin zaman müharibə başladı. 2014-cü ilin iyunun 2-də Luhansk-a kasetli bomba atıldı. Həmin gün ana öldü. Mən ondan 7 gün sonra Kharkiv-ə gedib, orada diplomumu müdafiə etməli idim. Kurator zəng edib dedim ki, mən gələ bilməyəcəm. Vübəliklə mənim həyatım bütünlüklə dəyişdi. 2014-də u nas samolyot <laughs> ta skinuli kasetnuyu bombu. Və bu gün qəbulda mənim anam öldü. Rusiya Ukraynaya qarşı hərbi müdaxiləsi 2 aydan artıqdır ki, gəl-gənliklə davam edir. Ukraynanın şəhərləri hərbi hava hücumları nəticəsində dağıdılıb, insanlar həlak olub, itkin düşüb, yaralanıb. O cümlədən insanlar mühafizə nəticəsində öz şəhərlərini tərk etmək məcburiyyətində qalıblar. Ukraynalılar axın-axın Avropaya, Amerikaya və başqa ölkələrə köç ediblər. Alena deyir ki, həsrətli hansısa atası yaşayır və onunla əlaqə yarda bilmir. Belə ki, bütün telefon şəbəkəsi sıradan çıxıb. Ona stolsu tam. Nu, çöləyü, siz bilirsiniz, pensiyoner. Atam ordadır, pensiyachıdır. 20-30 yaşlarında insanların həyatları hələ yeni başlayır və onların şəhərdən getmələri daha asandır. Amma 40 yaşından böyük insanlar üçün getmək çətindir. Çünki onlar həyatları boyu bir yerdə yaşayıblar. Mənim atam da birdən hər şeyatıb getmək istəmədi они прожили всю жизнь в одном месте и вот так резко бросить и уехать отец не захотел. Onun sözlərinə görə, Odessa-dakı insanlar xeyirxah və mehribandır. Və millətindən əsla olmayaraq hər kəsi qucaqlayırlar. Ancaq indi o vəziyyətin tamamilə dəyişdiyini deyir. İndi insanlar qorxurlar, şiddətə məruz qalırlar. Onların nəyin gözlədiyini bilmirlər. Çox qorxurlar. Не знаешь, чего ожидать, и страшно очень страшно. O, Odessa'dan Bakıya gələndə dostlarının evində qalır. Balaca qıza bağçaya gedir. Alyona Azərbaycanda hələ ki qaçqınlıq statusu üçün müraciət etmədiyini deyir. Bildiyim qədər qaçqın statusu sənə 1-3 il arası ölkənə geri dönməyə icazə vermir. Amma mən çox inammaq istəyirəm ki, yaxında evə dönə biləcəm. Ən azından pişiyimi almaq üçün cürəşəyəcəyəm. Попытаться вернуться домой, хотя бы забрать кошку. Sənədir tam mişki na maşinə, görürsən? Bununla da Amerika hücumalı proqramında bugünkü görüşümüz sona çatır. Həmişə olduğu kimi xatırladıram ki, siz Amerikanın səsinin proqramlarını bizim sosial media səhifələrimizdə və Azərbaycan xidmətinin veb saytında izləyə bilərsiniz. Mən Dilşad Əliyarlı. Sənə xuda səsləyirəm. Sağ olun, gələn görüşdə.